Dünya ölkələrinə səyahət sözü çox dəbdəbəli səslənir. Hələ çox qədim zamandan yaranan bir komanda oyunundan söhbət edəcəyik. Çox gənclərimiz öz innovativ ideyalarını inkişaf elətdirmək üçün bu sahə ilə məşğul olurlar. Həyəcan və ekstrem dolu səyahət sevənlər, çox xahiş edirəm, çamadanlarınızı yığmadan öncə biraz gözləyin, çünki mənim sizə maraqlı testim var. Sən laf aparıcı kimi yox, bir növ tur rəhbərləri kimi danışdın. Və əgər Esti bizi imtihana çəkirsə, deməli, çox əyləncəli bir veriliş olacaq. Əslində, test deməyim, bayaq biraz abartdım söhbəti. Mənə maraqlıdır, siz səyahətlə bağlı hansı mifləri bilirsiniz? Miflər? Elə mən birini deyim də, mən eşitmişəm ki, deyirlər, uzaq ölkələrə səyahət baha başa gəlir. Mən də belə bir şey işitmişəm, amma bir məsələ var ki, əslində biz baha başa gəlir deyirik, amma səyahətlər bəzən, inanın ki, dostlar, təsəvvürümüzdən daha ucuza başa gəlir, sadəcə biraz risk edib. Mən hal-hazırda elə bir mif deyəcəm ki, bunu hamı bilir məncə. Məsləhətdir ki, əgər dilini bilmədiyin bir ölkəyə gedirsənsə və uzaq bir ölkəyə gedirsənsə, tək başına getməyəsən, mütləq yanında bir tanıdığın şəxs olsun. Məncə də, amma mən risk edib tək getməyi sevərəm. Mən tək səyahət eləmişəm, amma tanıdığım ölkəyə səyahət eləmişəm, yəni dilini bildiyim ölkəyə və haqlısan. Çünki ən azından çox ekstrem bir hal yaşana bilər ki, orada mütləq şəkildə həmin dili bilən bir insan yanında olmalı. Niyə? Kim kimlə görüşürdü? Elə isə dostlar, onda gedək 3 müsahibimizlə görüşməyə, çünki bizi həqiqətən çox maraqlı bir müsahibələr gözləyir. Əgər siz də 3 maraqlı peşə sahibini tanımaq istəyirsə, 3 fərqli kreativ düşüncə sahibini tanımaq istəyirsə, o zaman 3 bıcağı izləmədə qalın. Ölkələrinə səyahət sözü çox dəbdəbəli səslənir və insanlar çox zaman düşünür ki, bura mən əməlli, belə deyim də, xeyli miqdarda pul sərf etməliyəm. Amma bu belə deyil. Bugünkü səyahət blogerimizin də dediyi kimi, cüzi miqdarda vəsait xərcləyərək istənilən ölkələri səyahət edə bilərik. Bizim bugünkü qonağımız Rəna Kərimovadır, səyahət blogeri. Əgər sən fərqli bir ölkəni səyahətə gedirsənsə, mütləq oradan döndüyün zaman artıq 1% belə olsun, dəyişmiş olursan. Sizcə burada məqsəd nədir? Özünü inkişaf, yoxsa özünü kəşf etmək? Nədir bu məqsədi? Əslində, heç bir səyahətə sırf özümü kəşf etmək üçün, özümü tanımaq üçün çıxmırıq. Yeni yerlər görmək, yeni adətlər, yeni insanlar tanımaq üçün gedirik. Amma mütləq şəkildə hər bir səyahət bizə müsbət geri dönüşlərlə dönür. Hər bir səyahətdən özümüzü daha çox tanıyaraq, daha çox kəşf etmiş olaraq dönürük. O zaman bu düz cümlədir ki, deyirlər bəzən, mən kitab oxumağı sevmirəm, amma çox sevirəm ölkələri kəşf edəyim. Dünya görüşünü artırmaq üçün şərt deyil kitab oxumaq, hətta dünyanın bəzi ölkələrini gəzərək də bunu əldə edə bilirsəm, mənə maraqlıdır, siz özünüz çoxmu tək gəzirsiniz, tək gedirsiniz xarici ölkələrə, yoxsa çox zaman kimsə, necə deyim onu, kimsə sizə yol yoldaşlığı edir. Əslində, o fikrlə razı deyiləm ki, kitab oxumaq lazım deyil. Gəzərək, səyahət edərək nələrsə əldə edəcəyik. Mütləq bir şəkildə mütaliənin önəminə çox inanıram. Mənim özüm də filologam və hətta mən tələbəli illərində elə günlərim olurdu ki, bir günə bir roman bitirirdim. Amma oxumaqla yanaşı, gəzmək daha çox önəmlidir deyərdim. Çox gəzən daha çox bilər, nəinki çox oxuyan. Hər bir səyahətdən yeni bir şeylər öyrənirəm. Sualın ikinci səsini unutdum. Sualın ikinci səsini əslində mən də unutdum. Demişdim ki, siz çox zaman xaricə çıxarkən tək başına mı çıxırsınız? Hansını daha çox sevirsiniz? Hansı daha maraqlı olur? Nəsə öyrənmək üçün? Səyahətlərimi həm tək başına çıxıram, həm belə deyim, səyahət sevər insanları başıma toplayıb onlarla səyahətə çıxıram, həm iş səfərlərim olub, yəni müxtəlif aspektli səfərlərim olub. Hər birinin öz yeri var, hər birinin öz yeri var, amma deyərdim ki, tək səyahət hər bir insan mütləq bir dəfə həyatı boyu tək səyahət etməlidir ki, bu zaman sən özünü daha çox tanıyırsan, özünü daha çox kəşf etmiş olursan, nəyə qadir olduğunu öyrənirsən, həmçinin daha sərbəst, daha rahat olursan, tək və digərləri ilə səyahəti müsbət və mənfi cəhətlərinə toxunmaq istərdim. Müsbət cəhəti ondan ibarətdir ki, istər-istəməz başqaları ilə səyahətdə olanda sən düşünürsən ki, bəlkə həmin insan bu yeri sevmir, bəlkə həmin insan artıq bu yerdən sıxılır. Ola bilər ki, sən hansısa bir köylün kənarında saatlarla oturmaq istəyərsən, amma yol yoldaşın varsa, artıq onunla uyğunlaşmalı olursan, onun istəklərini nəzərə almalı olursan,
Bu baxımdan tək səyahət daha yaxşıdır. Həmçinin tək səyahətdə yeni yol yoldaşları, yeni insanlar tanımaq imkanı əldə edirsən. Kiminləsə səyahətə gedəndə emosiyalarını, hislərini onunla bölüşürsən və digər tanışlıqlara o qədər də çox əhəmiyyət vermirsən. Tək səyahət bu baxımdan da maraqlıdır ki, getdiyin ölkənin insanları ilə daha çox ünsiyyətdə olursan. Amma mənfi cəhətləri də var. Xüsusən təhlükəli cəhətləri. Təhlükəli deməzdim, büdcə cəhətindən daha çox xoş deyil tək səyahət. Çünki kiminləsə gedəndə istər otel otağını bölüşə bilirsən və yaxud da ki, bir restorana getmirsən, orada müxtəlif yeməklərin dadına baxmaq istəyirsən. Amma bir nəfər nə qədər müxtəlif yemək yeyəndə, o zaman istər yeməklər olsun, qaldığın otel olsun, bölüşmək baxımından, həmçinin o gördüyün gözəlliklərlə bağlı yaşadığım hissləri, emosiyaları bölüşmək üçün birlikdə səyahət çox gözəldir. Düz deyirsiniz əslində. Bəs tamaşaçılarımıza demək istədiyiniz hansısa bir maraqlı məqamlar varmı ki, məsələn, belə-belə davransanız daha az pul çıxar sizdən? Hansı belə ağıllı maraqlı məqamlar var? Səyahətin ən qızıl qaydası odur ki, istənilən səyahətə aylar öncədən hazırlaşmalısan. Yəni, bugün yatdım, durdum, sabah səyahətə gedim. Bu zaman təbii ki, çox xərciniz çıxacaq. Ona görə mütləq şəkildə aylar öncə çox dəqiq, çox əhatəli bir şəkildə planlamalı etməlisiniz. Həmçinin səyahətə çıxarkən çalışmalısınız ki, xüsusi bayramlar var, hansı ki, bütün dünya qeyd edir, yeni il olsun. Həmçinin yay ayları, iyul-avqust ayları bütün dünyada daha çox qiymət fərqi olur. Ona görə çalışmalısınız ki, bu aylara səyahətinizi salmayasınız. Daha az səyahət edilən aylarda getsəniz, bu zaman büdcəyə də qənaət etmiş olacaqsınız. Eyni zamanda getdiyiniz ölkənin də xüsusi günləri, bayramları ola bilər ki, həmin günlərdə həmin ölkənin otellərində olsun, restoranlarında olsun, eyni zamanda aviabiletlərdə olsun qiymət daha çox çıxa bilər. Bunun üçün də xüsusən öncədən araşdırmaq lazımdır. Əslində bu maraqlı bir faktdır mənim üçün. Bunu fakt kimi istifadə edə bilərəm. Sizdən fakt soruşacaqdım zaten. Deməli, belə çıxır ki, mən xarici ölkəyə səyahətə gedirəmsə, öz ölkəmdən əlavə olaraq o ölkənin də araşdırmalıyam xüsusi bir bayramı o ərəfəyə düşürmür. Bu çox maraqlı bir faktdır. Mənim başıma bununla bağlı bir hadisə gəlir. Bu yaxınlarda Balidə oldum. Onların xüsusi bir günləri var. Niyepi deyil, səssizlik günü deyirlər. Düzü, mən özüm məsləhət versəm də onu öncədən araşdırmamışdım. Bu mənim üçün force major oldu və ilk başda negativlər yaratdı. Amma sonra mən o negativi müsbətə çevirə bildim. O bayram nədən ibarətdir? Həmin bayram günü bir gün ərzində heç bir insan evdən çölə çıxa bilməz, danışa bilməz. Nə restoran işləyir, hətta hava limanı həmin günü bağlanır. Yəni, Bali adası tamamilə səssizliyə qərq olmuşdu. Ondan bir gün əvvəl isə bunlarda Ogo Ogo festivalı keçirilir. Həmin festivalda bunlar böyük bir kuklalar düzəldirlər, bütün şəhər boyu həmin kuklaları gəzdirirlər. Həmin günü də yenə də nəqliyyat qapalı olur, demək olar ki, heç bir nəqliyyat olmur. Amma çox maraqlı, əyləncəli, fərqli bir hisslərdir o hissləri yaşamaq. Düşünürəm ki, əslində bəxtiniz gətirib ki, o nəpidey, bir gün... Niyepidey, bəxtinizdən bir günlüydü yaxşı ki, yəni bir həftə olmuyub o səssiz gün. Balidən danışdıq bizim tamaşaçılarımıza, həmçinin də mənə, belə deyim də, çamadanını hazırlayıb harası getmək istəyən insanlara hansı ölkəni məsləhət görərdiniz? Bütün ölkələrə. Yəni, hər bir ölkənin ən gözəlliyi var. Bir də məndə bir xasiyyət var ki, hansı ölkədən yeni gəlmişəmsə, gözdən favorim həmin ölkə olur. Növbəti səfərlərdə isə məndən soruşanda ki, ən çox hansı ölkəni sevirsən, ən son gəldiyim ölkəni deyirəm. Fakt soruşacaqdım sizdən, artıq soruşmuram, çünki çox maraqlı bir fakt mənə dediniz. Son olaraq çox təşəkkür edirəm bu müsahibə üçün. Sağ olun, bizi izləmədə qalın, birazdan çox maraqlı faktlarla qarşılaşacaqsınız. Üçbucaqda növbəti təqdimatımız idman sevənlərə aiddir. Hələ çox qədim zamandan yaranan bir komanda oyunundan söhbət eləyəcəyik. Water polos və ya su polosu. Bu idman növü Olimpiya oyunları sırasına daxildir. Bu idman növü haqqında yığma komandanın məşqçisi Ümid Məmmədovla çox maraqlı söhbət eləyəcəyik. Ümid bəy, su polosu necə oynanılır? Qaydaları necədir? Hansı şərtlər var? Su polosu idman növü çox qədim zamanlarda yaranan bir komanda idman növüdür. 1869-cu ildə İngiltərədə yaranmış geniş miqyaslı şəkildə ictimaiyyətə təqdim olunub. O zamanlar yarışların dəqiq reqlamenti olmadığından bir çox mübahisələrə səbəb olmuşdu. Və o zamandan bugünkü günümüzə qədər müxtəlif dəyişikliklər edərək bugünkü gündə su polosunun sürətli inkişafına və populyarlaşmasına gətirib çıxarmışlar.
Bu arada top geldi. Soruşmak istedim bu top sırf su polosu için hazırlandı. Bəli, bəli, su polosu için. Eləyse, mən bu topu qaytarım gəlsinə, mən də öz işimlə məşğul olum. Ümid bəy, ikinci sualım bundan ibarət ki, mən bayağı diqqət etirdim komandaya. Gördüyüm qədərilə əksər oyuncular biraz belə çəkişdə artıq kök şəkildədir. Sonra düşündüm, bəs hamısı fit olmalı deyil ki, bu cür olmaları da olar. Hamısı fit, əslində waterpolo, su polosu idman növündə idmançılar çox fiziki tərəfdən güclü olurlar. Bəzi elə pozisiyalar var ki oyunda, orada fit önəmli deyil. Orada çəki, ağıl, fiziki güc, ola bilər ki idmançının fiziki gücü var, amma bu görüntüdə görsənmir, bu olur. Çəkisi daha ağır olan pozisiyalar var, hansı ki bizdə orada idmançılar öz oyunu göstərə bilirlər. Bəs su polosu neçə dəyə qədər davam edir? Neçə hissədən ibarət? Su polosu idman növü 4 hissədən və hər hissə 8 dəqiqədən ibarətdir. Əgər bir oyunda idmançı qayda pozuntusuna yol verərsə və müəyyən olmuş qaydalardan sözsüz ki, söhbət gedir, qayda pozuntusunu pozarsa və bunu hakimlər görərsə, oyunçu 20 saniyəlik oyundan uzaqlaşdırılır. Bu 4 hissədə idmançı 3 dəfə qaydaları pozarsa və bir daha oyuna daxil ola bilməz. Bu, waterpolun qızıl qaydalarından biridir. Çox maraqlı. Bəs suyun dərinliyi neçə metr olur? Suyun dərinliyi burada önəmli deyil. Əsas orada ki, su, belə deyim də isə, reqlamentdə su polosunun uzunluğu müəyyən olunub və eni müəyyən olunub. Dərinliyi də ki, mən sizə deyim, olimpiya idman növlərində, beynəlxalq yarışlarda 2 metr 30 santi, 2 metr 40 santi, hətta 2 metr 50 santiyə qədər olur. Ümid bəy, yəqin siz özünüz də bu idman növlə məşğul olmuşsunuz. Elə isə bu haqda məlumat verə bilərsiniz. Mən 5 yaşından su polosu idman növü ilə məşğul olmuşam. Yerli və beynəlxalq yarışların qalibi olmuşam. İdman ustasıyam. 10 ildən artıqdır ki, məşqçiliyi ilə məşğulam. Çox güclü tələbələrim var, siz də şahid olursunuz. Qarabağ Waterpolo klubunun rəhbəriyəm. Ümid bəy, bəs Waterpolo idman növünün insan sağlamlığı üçün nə kimi xeyirləri var? Ümumiyyətlə, hamıya bəllidir ki, üzgüçülük idman növü insanlara nə qədər faydalıdır. Bəli. Su polosu üzgüçülükdən savayı burada sənin həm fiziki gücün olması mütləqdir. Və əllərinin və ayaqlarının çox güclü olması vacibdir. Bu arada bizim verilişin belə bir formatı var. Biz çağırdığımız hər peşə sahibindən həmin peşənin sirlərini öyrənirik və bizə bir fakt lazımdır. Bu faktı da ki, çox adam bilmir, çox adam yanlış bilir. Gəlin, mən sizə bu sualla bağlı əks sual verin. Sizcə bir idmançı, bayaq elan dedim ki, su polosu idman növü 4 hissədən və hər hissə 8 dəqiqədən ibarət. Sizcə bir idmançı bu hissə bu vaxt ərzində ümumilikdə 32 dəqiqə eləyir. Sizcə bir idmançı neçə kilometr məsafəni qət etmiş olur? Nəzərə almaq lazımdır ki, meydançanın uzunluğu 30 metrdir, eni 25 metrdir. Bunu da nəzərə alaraq, eyni sualı mən sizə ünvanlayıram. Bir idmançının qət etdiyi məsafə. Məncə, 1 kilometr. Xeyr, bu 1 kilometr deyil. Bir oyunçunun bir oyun zamanı qət etdiyi məsafə 3-4 kilometr arasında dəyişir. 3-4 kilometr, 32 dəqiqə ərzində və 30 metr uzunluqda. Və hətta deyə bilərəm ki, bu idmançıya görə də dəyişir. Məsafə idmançıya görə dəyişir. Elə idmançı var ki, daha çox məsafə qət edir. Elə idmançı var ki, daha az məsafə qət edir. Orta hesabdan 3-4 kilometr məsafəni bir idmançı bir oyun zamanı qət etmiş olur. Bəs necə istirahat, necə yorulmur? Dediyim kimi, bu oyun zamanı ehtiyat oyuncuna dəyişiklik olur. Burada period arası fasilələr olur. Bu zaman dincəlməyə onun tam imkanı olur. Çox möhtəşəm. Mən adi həyatda 2 kilometr gəzəndən sonra artıq ayaqlarım başlayır və götürək nəzərə alsaq ki, su üzərində 4 kilometr üzmək zarafat bir işdir həqiqətən. Çox sağ olun Ümid bəy, minnətdaram. Həqiqətən çox maraqlı bir idman növüdür. Mənim əziz rəqiblərim, bugün mən bir yox, bir neçə möhtəşəm faktla gəlirəm. Azərbaycan startap ekosistemi yeni olmasına baxmayaraq bir çox sahələri özünə əhatə edir və hal-hazırda bir çox gənclərimiz öz innovativ ideyalarını inkişaf elətdirmək üçün bu sahə ilə məşğul olurlar. Onlardan biri də artıq öz şirkətini yaratmış Visal Kərimlidir. Xoş gördük, Visal bəy. Xoş gördük.
Misal Bey, ilk sualım belədir ki, yəni statistikaya görə 20-24 yaş aralığında gənclər bu sahənin daha çox məşğul olurlar. Bu nə ilə bağlıdır və bu sahənin hansı çətinlikləri var? Birinci çətinliklərdən danışaq, sonra bu sahənin özəlliklərini. Çox sağ olun sualınız üçün. Həm əvvəlcə qeyd etmək lazımdır ki, startup sahəsi dünyada trend olan mövzulardan birisidir. Xüsusilə gənc nəsil, internetlə böyüyən nəsil bu sahəyə daha çox maraq göstərir. Və əlbəttə ki, gənclər universitetdən məzun olduqdan sonra onların kariyera istiqamətində iki fərqli yolla rastlaşırlar. Bunlardan birincisi hər hansı bir şirkətdə öz karyeralarını qurmaqdır. İkinci yol isə əlbəttə ki, öz şirkətlərini, öz startaplarını qurmaqdır. Azərbaycanda da bu tendensiya var və biz müşahidələrimiz əsasında gördük ki, daha çox universitetdən yeni məzun olmuş gənclər, yəni 24 yaşlı sizin qeyd etdiyiniz kimi gənclər daha çox startap sahəsinə yönəlirlər və öz şirkətlərini qurmağa çalışırlar. Startap quruculuq sahəsində gənclərin qarşılaşdığı müəyyən problemlər var. O problemlərə misal olaraq qeyd etmək olar ki, gənclər güclü komanda quruculuğunda yaxşı mütəxəssisləri öz komandalarına cəlb etmədilər və əlbəttə ki, bu asan proses deyil. Bundan başqa məhsulun hazırlanması, investora təqdim olunması, müəyyən investisiyanın cəlb olunması da bu məsələlərə daxildir. Bəs fəaliyyət istiqamətiniz hansı sahələrə hakimdir ən çox? Gamepoint olaraq biz əsasən 4 fərqli istiqamət üzrə fəaliyyət göstəririk. Bunlardan birincisi tədbirlər istiqamətidir. Biz Azərbaycanda oyun sahəsində müəyyən tədbirlər həyata keçirərək daha çox maarifləndirmə işləri həyata keçiririk və daha çox gəncin bu sahəyə maraqlı olan gənclərin icma halında bir yerə formalaşmasına kömək göstəririk. İkinci fəaliyyət istiqamətimiz təhsil istiqamətidir. Biz Teknest təqaüd proqramı çərçivəsində oyun proqramlaşdırması sahəsi üzrə öz kursumuzu açmışıq və oyun sahəsində maraq olan gəncləri, öz oyunu yaratmaq istəyən gənclərə dəstək oluruq və onlar bu proqram vasitəsilə proqramlaşdırma elminin əsasını öyrənirlər. Üçüncü istiqamətimiz oyun sahəsində inkubasiya və akselerasiya xidmətləridir. Burada daha çox öz şirkətini yeni qurmuş insanlar üçün, gənclər üçün bu xidməti göstəririk və onlar bizim rezidentlik proqramımıza qəbul olaraq ofis xidmətlərindən pulsuz olaraq iştirak edə faydalanıla bilirlər və eyni zamanda öz oyunlarını qurduqdan sonra onların gələcəkdə investorlara çıxışı, investisiya alma prosesi, oyunları xarici bazara çıxarması məsələsində də köməkliyi göstərdik. Və dördüncü istiqamətimiz isə mentorluq istiqamətidir. Biz daha çox icma quruculuq sahəsində məşğul olduğumuz üçün bu sahədə kifayət qədər təcrübəsi olan insanları bura cəlb etmişik. Bunlar həm Azərbaycanda, həm xaricdə yaşayan mentorlardır və onlar yeni oyun qurucu, oyun şirkəti quran gənclərə öz təcrübələrini paylaşaraq onların daha uğurlu olmalarına dəstək göstərə bilər. Və hətta sizin startaplarınız beynəlxalq konferanslarda da mükafat qazanıb, səhv eləmirəmsə? Bəli, bəli. Bizdə Betamet Studio adı olan startap öz yaratdığı oyunla 2022-ci ilin yanvar ayında Amerikada keçirilmiş Fractal platformasının keçirdiyi hackathonda 3-cü yerə layiq görülüb və onların oyunu orada iştirak edən iştirakçılar arasında üçüncü yerlə mükafatlandırılıb. Azərbaycan oyun sahəsində olan şirkətlərin, Azərbaycanda mövcud şirkətlərin son dövrlərdə kifayət qədər uğurları var. Artıq bizim belə deyək də gənclərimizlə müxtəlif tədbirlərdə və s. iştirak edirlər. Heç onlardan geri qalmadı. Bəli, bəli, buna misal olaraq göstərmək olar ki, ən son fevral ayında keçirilmiş, San Francisco şəhərində keçirilmiş Global Oyun konferansında iki Azərbaycan startapı orada təmsil olunur və oradakı şirkətlərlə müəyyən razılaşma və s. əldə ediblər. Misal Bey, mən özümə bir maraqlı gələn bir sual var ki, yəni bu sahə ilə məşğul olmaq üçün bunu uşaqlıqdan əslində maraq olmalıdır. Məsələn, tutaq ki, sizə müraciət edirlər, məsələn, bu sahə ilə daha geniş məşğul olmaq üçün falan. İlk nəyə diqqət edirsiniz? Yəni, çevikliyə mi, yoxsa qavrama qabiliyyəti mi? Çünki yəni, elə insanlar ola bilər ki, marağı ola bilər. Sadəcə o eldiyində isə götürümlülük məsələsi var. Yəni, siz özünüz ilk nəyə diqqət edirsiniz? Biz, belə deyək, oyun sahəsi elə bir sahədir ki, əlbəttə ki, oyun çox populyar bir sahədir və uşaqlıqdan çox uşaqlar oyunla böyüyürlər. Oyun quruculuğu isə daha çox xüsusi diqqət tələb edir. Yəni, belə ki, siz bunu kariyer olaraq fikirləşməlisiniz. Bizim əsas fikir verdiyimiz əsas məqamlardan birincisi, gənclər nə qədər ciddi olaraq bu məsələyə yanaşırlar. Yəni, buna sadəcə hobi kimi yanaşırlar, yoxsa ciddi kariyera kimi yanaşırlar. Əgər hobi kimi yanaşırlarsa, əlbəttə biz onlara yenə müəyyən dəstəyimizi göstərdik. Amma bəzi gənclər var ki, artıq bunu istiqamət olaraq, yəni gələcək kariyer olaraq görürlər. Biz daha çox onlarla işləyirik ki, uğur hekayələrinin çıxarılmasına daha çox dəstək göstərə bilək. Misal Bey, biz üç bucaq
Ayaq komandası olarak bizim verilişin belə bir formatı var. Hər müsahibimiz bizə öz sahəsindən bağlı bir fakt deməlidir ki, o faktı biz ya eşitməmiş olaq və yaxud da səhv bilmiş olaq, siz bu sahə ilə bağlı bizə hansı maraqlı bir faktı deyə bilərsiniz? Belə bir faktı deyə bilərəm ki, adətən oyun adı səslənəndə çox insan fikirləşir ki, oyun daha çox uşaqların oynadığı bir sektordur. Amma Amerika Birləşmiş Ştatlarında orta yaşlı xanımların, yəni gamerların sayı yeniyetmələrin sayından qat-qat çoxdur. Yəni bunu göstərir ki, oyun sadəcə yeniyetmələr və uşaqlar üçün yox, hamı üçündür və daha çox gənc, belə deyək, daha çox orta yaş nəsil oyun oynayır. Və bir statistik məlumat var ki, Amerikada ümumi gamerlərin orta yaşı 35 yaşdır. Yəni ki, 35 yaş kifayət qədər orta yaşdır ki, insanlar oyunla məşğul olur. Bəli, ona görə də oyun oynamağın yaşı yoxdur və hətta siz bu oyunu öz gələcəyiniz üçün çox parlaq bir məsələyə də çevirə bilərsiniz, dostlar. Misal bəyə çox təşəkkür edirik, çox maraqlı müsahibə oldu. Dostlar, bizi izləyin, birazdan görüşərik. Hələlik. Dostlar, deməli öyrəndiyimiz faktları deməzdən əvvəl təklif edirəm ki, belə bir sual verim sizə. Ümumiyyətlə, əhvalınız necədir? Öyrəndinizmi, əyləndinizmi? Həmişəki kimi həm əylənmişəm, həm də öyrənmişəm. Amma görəsən, Ülvi bizim yerimizə soruşdu su polosundan. Niyə görə onlar həmişə başları suyun içində və yuxarı olur? Əslində mənim bir variantım var, bilmirəm səhvdir, düzdür. Mənə elə gəlir ki, onlar həm də gizdin paslar verirlər bir-birlərinə. Ondan da ola bilər ki, başları yuxarıda olsun ki, biraz diqqəti yayındırsın. Elə isə sizə belə bir sual verim. Bəs deyə bilərsiniz ki, qadın su polosu ilk dəfə nə vaxt təsdiqlənib? 2000-ci il. Sidney. Araşdırmışıq. Bəli. Mən düşünürəm ki, deyəcəyim fakt sizi çətin təəccübləndirsin. Sən elə bir də görək. Yaxşı, elə isə faktımı deyim. Deməli, su polosu idmançısı, nəzərə alsaq ki, oyun 4 hissədən ibarətdir, 8 dəqiqə, 8 dəqiqə, 8 dəqiqə, 8 dəqiqə və meydançanın uzunluğu 30 metr, eni isə 25 metrdir. Bu vaxt ərzində hər bir idmançı minimum 3-4 kilometr üzür, məsafə qət eləyir. Əməlli əziyyət çəkir. Çox əziyyət çəkir. 32 dəqiqədə 25 metr uzunluqdur. Yaxşı, sən deyirsən faktını, mən deyim. Məncə sən də, axırda mən. Tamam. Xarici ölkəyə səyahətə gedəndə çalışırsınız ki, ümumiyyətlə bayram vaxtlarına düşməsin, baha olmasın. Mütləq şəkildə, çünki biletlər çox baha olur. Minimum bir ay əvvəldə. Bəli, 2-3 ay da olur. Onu mənim deməli müsahibim mənə dedi ki, sən gedəcəyin ölkənin bayram günlərinə düşməməlisən. Maraqlıdır. Amma ümumi bayramlar var da, məsəl üçün yeni il tutaq ki, bu artıq ümumi bütün dünyanın bayramıdır. Orada məncə düşmək olmaz, amma qalan heç də o ayrı məsələ. Mən şəxsən bunu bilmirdim. Düşünürəm ki, bu bizə kömək eləyə bilər. Deməli, mənim faktım belədir ki, çox qısa deyəcəm. Bilirik ki, yəni oyunlar belə ümumi mənada isə uşaqlar üçündür və yeniyetmələr üçündür. Amma statistikaya görə Amerikada və bir çox ölkələrdə daha çox oyun oynayanlar 35 yaşı və ondan yuxarı olan qadınlardır, evdar xanımlardır. Ona görə belə xoşbəxt və pozitivdir. Bəli. Əziz dostlar, biz dedik, siz eşitdiniz. Elə isə nə edirik? Elə isə üç bucağı izləmədə qalırıq hər həftə və əgər sizin təklifləriniz, hər hansısa bir iradınız varsa bizim YouTube səhifəmizdə bizə yaza bilərsiniz. Mütləq. Çox sağ olun. Hələlik. Hələlik.